Brat, o məhəllənin başında Günay qalır, tanıyırsan onu? Hansı? Tahirin qızı? Hə. Brat, gündə bir dənə maşından düşür. Ayıb deyə məhəllənin başına kimi gəlirlər. Nə bilim, brat. O məktəb vaxtından elədi də. Yəni gəzmədiyi oğlan qalmayıb, görüşmədiyi adam qalmayıb. Bildim, qardaşım. Ayıb deyə məhəlləyə girirlər, çıxırlar. Nə deyim, qardaşım? Günah öz boynuna. Nəysə, nəyimizə lazım. Salam qardaş, hər vaxtınız xeyirli olsun. Aleyküm salam qardaş. Bu məhəllədə qalansınız? Hə qardaş, buyur. Özürlə sana bir söz soruşacağam sizdən. Xeyir iş olacaq bu yaxınlarda. Amin, amin inşallah. Çox sağ ol qardaş, minnətdaram. Bir xanım haqqında maraqlanmaq istəyirəm. Ailəm maraqlanıb, yaxşı qızdır. Dedim bir məhəllədən də gəlim soruşum. Qızın adı Günaydır. Tanımırsınız? Prosta bir dedim gəlim məhəllədən də maraqlanım. Necə qızdır? Məsləhətlidir, yoxsa necə? Orada qalır, brat. Hə. Məhəllənin başında. Bəli. Qardaş, məhəllənin başında qalır, çoxdan da tanıyırıq, eyni məhəllənin uşaqlarıyıq. Adına belə pis söz eşitməmişik, pis hərəkətini eşitməmişik. Nə deyim, qardaş? Yəni dərsdə ora-bura başın qatan qızdır, işə gedir, dərsinə gedir. Yəni belə artıq heç nəsə eşitməmişik ondan bağlı. Nə gözəl. Çox sağ olun. Sağ ol qardaş. Allah xeyir razı olsun. Bir qardaş kimi məsləhət aldım sizdən. Sağ ol qardaş. Sağ Dedim ol. ki, sizdən də məsləhət edeyim. Çox Sağ sağ ol, olun məlumatınız. Sağ olun. Brat, biz indi düz elədik yoxsa səhv? Nə bilim.